Allahdan dilərəm həyatımıza xoşbəxtlıq gətirən illər var olsun. Hər ömür bağını al-əlvan edən ətirli çiçəklər, güllər var olsun. Hər vaxt ürəkləri nura bələyən, gülüş bəxş eləyən, sevinc eləyən, könüllər xoş edən, xeyir söyləyən, alqış, dua edən dillər var olsun. Həqiqəti görən gözlər, baxışlar, uğura aparan yollar, yoxuşlar, zəmiyə, tarlaya yağan yağışlar, çaylara qovuşan sellər var olsun. Haqqın keşiyində vicdanla duran, düzlük xalısına ilməsin vuran, halallıqla ocaq, ev-eşik quran, zəhmətkeş, qabarlı əllər var olsun. Furqani, xeyrə yarayan kəslər, qohumu qardaşı arayan kəslər, ədəbi ərkanı qoruyan kəslər, adəti yaşadan ellər var olsun.